Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycan torpaqlarını erməni qəsbkarlarından azad etmək üçün canından keçmiş milli qəhrəman Mübariz İbrahimovun şəhid olduğu gündür. Mübariz İbrahimov 1988-ci il fevralın 7-si Biləsuvarın Əliyabad kəndində anadan olub. 1994-cü ildə Əliyabad kənd orta məktəbinin birinci sinifinə daxil olaraq 2005-ci ildə elə həmin məktəbdə orta təhsilini başa vurub. Həmin il həqiqi hərbi xidmətə çağrılıb. Əskəri xidmətini daxili qoşunların ensaylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. Bir müddət mülki işlərdə işlədikdən sonra 2009-cu ilin avqust ayında yenidən gizli rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. Bir müddət sonra öz arzusu ilə cəbhə bölgəsində hərbi hissələrdən birində xidmət etməyə başlayıb. Gizir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çox sayda əsgər və zabitini gözlənilməz birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Birləşmiş Millətlər Təşkilatının New York'daki qərargahında Azərbaycan ərazilərini işğal edən təcavüzkər Ermənistanın beynəlxalq hüquqi öhdəlikləri barədə geniş və əhatəli məruzə dərc edilib. Məruzənin əsas müəllifi Profesör Kral Vəkili Malkolm Shaw məruzənin əsas müddəalarını açıqlayıb. Belə ki, məruzədə Ermənistanın nizami silahlı qüvvələrinin Azərbaycanın Dağlıq Qarabağ regionunun və ona bitişik 7 rayonu işğal olunmasında bilavasitə iştirak etdikləri bildirilib. Ermənistan Azərbaycanın işğal olunmuş ərazilərində oyuncaq rejimi qurub və onun mövcudluğunu müxtəlif üsullarla, o cümlədən həmin ərazilərdə hərbi iştirakını saxlamaq yolu ilə dəstəkləməkdə davam edir. Ermənistan oyuncaq rejim pərdəsi arxasında özünün təcavüzkar rolunu gizlətməyə çalışaraq beynəlxalq hüququn bu pozuntularına görə məsuliyyəti öz üzərinə götürə bilməz. Beynəlxalq hüquq güc tətbiq edilməkdə ərazilər əldə olunmasını qadağan edir. Buna görə də Ermənistan və ya onun oyuncaq rejimi tərəfindən Azərbaycanın işğal olunmuş ərazilərində görülən hər hansısa tədbir bu ərazilərin əvvəlki hüquqi statusunu dəyişdirə bilməz və beləliklə həmin ərazilər beynəlxalq hüquqa görə Azərbaycan əraziləri olaraq qalır. Ermənistan həm törətdiyi pozuntulara son qoymalı, həm də bu pozuntularla bağlı ziyan ödəməlidir. Beynəlxalq humanitar hüquqa və beynəlxalq insan haqları hüququna görə bu cür öhdəliklərə Ermənistana münasibətdə qüvvədə olan mexanizmlər, məsələn BMT-nin insan haqları üzrə müqavilə orqanları və müvafiq beynəlxalq məhkəmə təsisatları tərəfindən nəzarət edilə və həyata keçirilə bilər. Qeyd edək ki, Ermənistanın işğalçı siyasətini ifşa edən məruzə BMT Baş Assambleyasının və Təhlükəsizlik Şurasının rəsmi sənədi statusu ilə nəşr edilib və yayılıb. Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstək Fondunun əməkdaşları tərəfindən yol verilən qanunsuz əməllərlə bağlı başlanan cinayət işinin maddələri üzrə 10 ildən 14 ilədək cəza nəzərdə tutulub. Qanunsuzluqlar barədə Hesablama Palatasından daxil olmuş material Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə başdarəsində araşdırılıb. Qanunsuz əməllərə görə Cinayət Məcəlləsinin 179.4, xüsusilə külli miqdarda mənimsəmə, 308.1, vəzifə səlahiyyətlərindən sui-istifadə, 308.1.2, külli miqdarda dövlət büdcəsi vəsaitini təyinatı üzrə istifadə etməmə və 308.2.4, dövlət satın almalarını qanunsuz keçirmə külli miqdarda ziyan vurduqda maddələri ilə cinayət işi başlanıb. Bu maddələrdən ən ağır cəza xüsusilə külli miqdarda mənimsəmə cinayətinə görə 10 ildən 14 ilədə azadlıqdan məhrum etmə nəzərdə tutulub və xüsusilə külli miqdar dedikdə 500 min manatdan yuxarı olan məbləğ başa düşülür. Qeyd edək ki, araşdırma zamanı fondun vəzifəli şəxsləri tərəfindən dövlət satın almaları haqqında qanunvericiliyin tələblərinə əməl edilməməsi, vəsaitlərin təyinatı üzrə istifadə olunmaması, kinti norma və qaydalarının pozulması, informasiya
farmasiya vasitələrinə yardımların qanunsuz verilməsinə əsaslı şübhələr müəyyən edilib. Eyni zamanda prokurorluqdan bildirilib ki, jurnalistlər üçün dövlət vəsaiti hesabına inşa edilmiş 2 yaşayış binasında mənzilə ehtiyacı olan jurnalistlərə ev verilməsinə maneçilik törədilməsi, həmin evlərin paylanılması, qayda və şərtlərinin kobud şəkildə pozulması ilə bağlı daxil olmuş şikayətlər üzrə də hazırda baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində araşdırmalar aparılır. Azərbaycanda koronaviruslu xəstələr üçün daha 12 xəstəxana ayrıldı. Tibb ərazi bölmələrini idarə etmə birliyi koronaviruslu xəstələrin müalicəsi ilə bağlı Azərbaycanda xüsusi rejimli xəstəxanalar kimi müəyyənləşdirilən yeni tibb müəssisələrinin siyahısını açıqladı. Siyahıya isə Elmi Tədqiqat Tibbi Bərpa İnstitutu, 26 nömrəli Birləşmiş Şəhər Xəstəxanası, 1 saylı Kliniki Tibbi Mərkəz, Azərsu Tikinti Xəstəxanası, Gəncə Dəmiryol Xəstəxanası, Göyçay, Salyan, Xızı, Qusar, Ucar, Sadlı, Zərdab rayon mərkəzi xəstəxanaları daxildir. Qeyd edilən xəstəxanalarda müalicə alan pasiyentlər ən yaxın rayonlardakı xəstəxanalara köçürülüb, müalicələrini davam etdirə biləcəklər. İstanbul-Bakı reisi ilə gələn Azərbaycan vətəndaşları karantinə salınmaya bilər. Belə ki, Azal 17 və 18 iyun tarixlərində Bakı-İstanbul-Bakı marşrutu üzrə xüsusi reisləri yerinə yetirməyə davam edəcək. Milli Aviadaşıyıcı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti 17 və 18 iyun tarixlərində Bakı-İstanbul-Bakı marşrutu üzrə xüsusi reislər yerinə yetirməyə davam edir. Təyyarələrin uçuşu cədvəli üzrə həyata keçirilir. Bu barədə isə Azaldan bildirilib. Yeni qaydalara uyğun olaraq yalnız tibbi ərazi bölmələrini idarə etmə birliyi tərəfindən akreditə olunmuş xüsusi laboratoriyalarda koronavirus testindən keçmiş və mənfi nəticə əldə etmiş sərnişinlər Bakı-İstanbul reisinə buraxılır. İstanbuldan uçuş zamanı havalimanında qeydiyyatdan keçərək sərnişin COVID-19-a dair mənfi nəticə barədə arayış təqdim etməlidir. Bu halda İstanbul-Bakı reisi ilə gələn Azərbaycan vətəndaşları karantindən azad edilir. Lakin həmin reisin sərnişinlərində COVID-19 əlamətləri aşkar edildikdə onlar təkrar sürətdə tibbi müayinədən keçirilə bilər. Qeyd edək ki, Bakı-İstanbul reisinə aviabiletlər Azərbaycan, Türkiyə və digər dövlətlərin vətəndaşları olan həmin ölkələrə daxil olmaq hüququna malik olan şəxslər əldə edə bilər. İstanbul-Bakı reisinə isə yalnız Azərbaycan vətəndaşları buraxılır. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.